Salam, mən Həkimova Mehri, Pirişov Sənanın valideyni. Bizim yaşadığımız bina Lingvonun yerləşdiyi binanın yaxınlığında yerləşir və mən uzun müddətdir ki, evə bu qədər yaxın yerləşən bir kurs axtarırdım. Təbii ki, gedib gələrkən Lingvonun açılışını gördüm və bu şəkildə Lingvo ilə tanış olduq. Alman dili və Preseyti. Bəli, çox məmnunam. Çünki oğlumun həvəslə gəldiyini görürəm. Gəldiyi müddətdə nəticələri göz qarşısındadır. Burada uşağa qarşı xüsusi diqqət, xüsusi münasibət görürəm. Müəllimlər uşağın yaş və xarakter xüsusiyyətlərini nəzərə alırlar uşaqla ünsiyyət zamanı. Burada dərsdən əlavə tədbirlər təşkil olunur, uşaqlar həmin tədbirlərə cəlb olunur. Yəni uşaq üçün kurs darıxdırıcı keçmir. Maraqla gəlir və bir şeylər öyrənir. Lingvanın üstünlükləri birinci növbədə işin təşkili, işə qarşı məsuliyyət, kadrların düzgün seçilməsi və işində cəmiyyətə bir faydalı olmaq istəyi. Sevə-sevə və israrla tövsiyə edərdim, çünki övladlarınız bura gələn zamanı nəinki səmərəli vaxt keçirəcək, eyni zamanda yeni biliklərə yiyələnəcəklər.